Kanalımıza müraciət edən Günel Gözəlova bildirir ki, bir il öncə onun həyat yoldaşı Anar Gözəlov uroloq androloq Araz Bayramov tərəfindən böyrək daşı əməliyyatı edilib, əməliyyatdan sonra iki tərəfli insult keçirib. Vətəndaş bildirir ki, bununla bağlı Nərimanov rayon məhkəməsinə şikayət edib. Şəxsinin iştirak etmədiyi Vüqar Quliyevin hakimliyi altında keçirilən prosesdə həkimin lehinə qərar qəbul edilib. Günel Gözəlova bununla bağlı aidiyyatı qurumların müraciətlərinin nəticəsiz qaldığını bildirir. O, hakim Araz Bayramovun vəzifədən uzaqlaşdırılması səbəbiylə işə yenidən baxılmasını tələb edir. Təfərrüatlar video reportajda. Artıq bir il olacaq Nərimanov rayon məhkəməsinə iddia qaldırmışdıq. Uroloq, androloq Araz Bayramovun həyat yoldaşımı 2021-ci il fevral ayının 18-də sadə böyrək daşı əməliyyatı zamanı əməliyyat prosesində ağır iki tərəfli insult keçirməsi ilə bağlı və əməliyyatdan bir müddət sonra artıq onun belə deyək, uzun müddətli xəstəlik yaşayacağını bildiyim üçün və bu prosesdə də Araz Bayramovun keçirdiyi əməliyyatın rol oynadığını bildiyim üçün onu məhkəməyə verdik. Çünki məhkəmə prosesindən öncə sadəcə 40 gündən biraz çox, 43 günə yaxın daha doğrusu mənim təkidimlə balnitsadan ar qaldı. Əməliyyatdan ayılan kimi demək olar ki, adam tamamilə sağlamlığını itirmişdi. Və bugün Nərimanov rayon məhkəməsinin çıxardığı hal-hazırda hakimlikdən elə alınmış Vüqar Quliyevin çıxardığı ədalətsiz, qərəzli, ciddi qərəzli hətta qərarından dolayı apellyasiya məhkəməsinə müraciət etmişdik. Mən bilirəm ki, hakim tibb sahəsindən bilmək, xəbərdar olmaq zorunda deyil. Əgər Vüqar Quliyev hakimdirsə, amma həm də zorundadır ki, mahiyyətinə varmaq üçün prosesin ki, bu proses nəyə görə baş verib, nəyə görə bir uzun illərin belə deyək də jurnalisti, tanınmış bir insan durduğu yerdə məhkəməyə nəyə görə müraciət elədi və tam sağlam həyat yoldaşı bir neçə saat ərzində nəyə görə sağlamlığını itirdi və nəyə görə bu xanım, mən dəfələrlə Vüqar Quliyevə deyirdim ki, Vüqar müəllim, bir özünüz sual bir məhkəmədən sonra bir düşünün, nəyə görə biz belə deyək də bir neçə ay sonra məhkəməyə müraciət elədik, çünki biz inanırdıq, Araz Bayramov inandırmışdı bizi ki, bu məsələdə heç bir problem yoxdur. Heç bir halda anarın sağlamlığına ciddi xəsarət dəyməyib. MRT cavabını da tibb sahəsini yetərin qədər dərin bilmədiyim üçün MRT cavabında olan o ciddi beynində olan ciddi problemlərin əks olunmasını mən müəyyən müddət sonra artıq belə deyək də çox sayda nevropatoloqa, hemoloqa müraciət eləyəndən sonra anladım ki, bu proses ciddi prosesdir. Çünki anarda əməliyyat zamanı iki tərəfli beyin insulti keçirdib. Dünyada ən ağır qanaxma olan subarxanoidal qanaxmadır. Bütün bunlar faktdır. Bunlar elə Araz Bayramovun özünün bizi göndərdiyi City Hospitalda MRT müayinəsinin nəticəsində qeyd olunub. Dəhşətlisi burasıdır ki, vəkili çox gülünc. Mən başa düşürəm, onun vəkili savadsızdır, çox savadsız da rəylər verir. Adam bütün məhkəmələrdə deyir ki, mən bugünə qədər 10 dənə qohumun böyrək əməliyyatı olub, 5 dənə qohumumla ürək əməliyyatı olub. Adam bugünə qədər, bu yaşına qədər fərqinə varmayıb ki, ümumiyyətlə, insan sağlamlığı individualdır. Görün, nə qədər adam savadsızdır. Adam nə qədər məsələni mənimsəməyib, sadəcə əmindir ki, bu məhkəmədə qələbə qazanacaq. Onu əmin edən faktorları siz də, biz də bilirik. Mən elə bax, sizin bu görüntülü çəkilişinizdən mən dəfələrlə Prezident İlham Əliyevə, Mehriban xanım Əliyevaya və müvafiq qurumların rəhbərlərinə müraciət eləmişəm yazılı şəkildə, faktlarla əsaslandırıb müraciət eləmişəm və bugün bir daha müraciət edirəm. Orada çox ciddi faktlar var. Məsələn, mənim iddiam ondan ibarətdir ki, bugünə qədər, məsələn, xüsusi fakt var burada. Hakim Vüqar Quliyevin məhkəmədən, artıq hakimlikdən alınması özü bir zəmindir bu məsələnin bir daha araşdırılmasına. Çünki adam, belə deyək də, bugünə qədər hər halda dırnaqarası fəaliyyəti onun hakimlikdən alınmasına səbəb olur da hər halda. Bundan əlavə, məsələn, Səhiyyə Nazirliyi yanında Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin qərarında qeyd olunur ki, sənəd çatışmazlığı var. Çox gülünc bir məsələdir, təsəvvür edirsiniz, düzdür. Patologiya birliyi özünü orada müəyyən qədər qoruyub. Bəzi faktları orada qeyd edib ki, filan müayinələr olunmalıydı, filan müayinələr olunmalıydı.
Bu sualı mən dəfələrlə Vüqar Quliyevə verdim. Ancaq o bunu qətiyyən ciddiyə almırdı. Sadəcə oturub dinləyirdi məsələni və gözləyirdi ki, bir gün o gün olacaq ki, Günel Gözəlova məhkəmədə iştirak etməyəcək və Günel Gözəlova məhkəmədə iştirak etməyən günü artıq o birdən-birə qərardad qəbul elədi. Bir həftə bundan öncə biz artıq Türkiyədə idik. Deməli, orada Anadolu xəstəxanasında, Anadolu xəstəxanasında olduq. Anar bu dəqiqə sensor motor sensor afaziya. Motor sensor afaziya xəstəsidir. Anlamaq və nitq qüsurludur. Ayaq üstədir, şükür Allaha. Bir ilin nəticəsi, bir il bizim çəkdiyimiz əzablar, maddi və mənəvi əzabların nəticəsində Anar ayaq üstədir. Anar danışma və anlama qüsurludur. Məsələ ilə bağlı Araz Bayramova ünvanladığımız yazılı sualların cavabında həkim bildirdi ki, Star, Anar Gözəlovun əməliyyat sonrası edilən yoxlamaları onu göstərir ki, xroniki insult ocaqları olub. Bu diaqnozu bir neçə yerdə MRT ediblər, bütün MRT-lər eyni fikirdədirlər. Xroniki insult ocaqları olan pasiyenti əməliyyat öncəsi beyin müayinəsi həyata keçirilmir. Çox güman ki, özləri bilib gizləyiblər. Anar Gözəlov klinikamızdan çıxanda rahat ünsiyyətə girirdi. Günel Gözəlova hətta klinikadan çıxanda biz də istəməzdik belə olsun, siz də istəməzdiniz belə olsun deyib çıxdılar. Amma bizi unutma mesajını göndermişti. Bugün de şantaj etmekle pul kazanmak için adımlar atırlar. Çok təəssüf edirəm ki, ölkəmizdə həkimlərə karşı bu cür çirkin qara PR gedir. Dikkatinizə görə təşəkkür edirəm. Statın sonu.